Ən vaxt müxtəlif bütün siniflərə səhifə 75-də kimi fəndenin 9-cu siniflər üçün tapşırıqlarını verəcəm. Oksigen yarım qrup elementi artıq, yəni bundan sonra 6-cı qrupu xarakterizə edəcəyik. Və 6-cı qrupu qeyd edərkən deyirik ki, 6-cı qrup ə, əsas elementləri oksigen, kükürd, selen, tellurdur. Həmçinin polonium da var. İndi bunların demək olar ki, yəni biz etel, e, tellurdu, selend, polonyumdu. Bunlar biz almırıq, yəni çox da istifadə etmədiyimiz üçün. Orta məktəbdə də almırıq. Amma bu e, müəyyən bir dərsdə olacaq ki, şey, universitetdə inşallah qəbul olanda görəcəksiniz ki, yəni kimyası var. E, Orda hər birini alırıq əslində. Tellur alırıq, tellur e, alırıq, polonyum dalırıq. Amma oksigen zaten almışıq əvvəlki bölmələrimizdə. Kükürt Ay ki ə, biz bunları xarakterizə ediriksə, ilk növbə deməlik, deməlik ki bu elementlər xalkogen adlandırılır. Ki veris 7-ci qrupa biz halogen deyirdik. İndi bunlara deyəcəyik xalkogen. Halogen nə idi? Duz doğuran. Amma xalkogen filiz doğuran deməydi. Yəni filiz əmələ gətirir belə deyək. İndi ki 7-ci qrupda duz əmələ gətirirdi, 6-cı qruplarda filiz əmələ gətirəcək. Əvəllər buların elektron formuluna baxsaq, ümumi elektron formulu 6-cı qrupdadır artıq. Yəni üstlərinin cəmi nəçə olmalıdır? 6 olmalıdır. NS2 NP4. Gördünüz? Üstü 2 4 6 oldu. Eee, valens dillərinə baxanda kükürdün valens dillərini bilirsiniz ki, 2 4 6-dır. Birləşmələri həm sərbəst, həm birləşmələr şəklində tapılıb. Çox element e, sərbəst şəkildə tapılmayib, bilirsiniz, amma çükür e, de elementi birləşmələrində həm sərbəst, həm də birləşmələr şəklində tapılıb. İndi yəni tapşırığıların izahını edək. Yəni ki, dərsin qaydasını bilirsiniz. 6-cı qrupun əsas yarımqrup elementi haqqında səhifə bədənməy edin. Friz əmələ gətirir, bəli dedik. Xalkogendir, bəli. Eyni dövrdə yerləşən halogenlərdən az fəaldı, bəli. Ümumiyyətlə e, e, fəallıqla Yəni, nisbətən deməli e, fəal, yəni yan bu belə deyək də doğrudur. Sonra atomun xarici enerjetik səviyəsində 6 elektron var? Bəli. S və P elementləridir? Artıq xeyr, çünki bunlar P elementləridir. Yəni e, deməli yəni son növlə qurtardı. P ilə qurtardı. Də, yəni ona görə S olmaz. S-lər aktiv metallar, yəni 1-ci qrup, 2-ci qrup və 3-cü qrupun elementləri ki, onlar aktivdir. Ümumiyyətlə metallar dedikdə biz S-də yerləşir. Xalkdanılan atom radiusu artdıqca, hansıdır? Radius artan kimi həmişəten redüktivlik artar. Ondan görə də bəlkə. Daha yüksək oksidləşdirici xasiyyə malikdir. Mən oksidləşdirici xasiyyəni qısaca necə vermişdim? Demişdim Əmsalı kiçik sürət böy. Burda ən əmsalı kiçik olan hansıdır? Və üstlərinə baxırsınız uşaqlar. Üstləri hamısı neçəncədir? 6 6 6 6. Deməli ən əmsalı kiçik olmalıdır. Əmsalı kiçikdə olan A bəndində 2-dir. Bu 4-dəm salı, bunun 5-dəm salı, bunun 3-dəm salı, bunun 6-da misalı. Hə, xalqoqen oksigen deməyisə səhv göstərilir. Təbii ki, xalqoqen deyirsə oksigen, kükürd, selen Te lord. Bu da paloni elementləri mm aiddir. İndi baxırıq. E, deməli, H2O içində səh göstərilir. Aha, oksigen peroksid, oksigen necədir? -2-dir. -2 deyil. H2O-da yaddan çıxmayın, -2 ola bilər. Oksigen birləşmələrində -2-dir. O heç. Amma H2O2 peroksiddir. Demirik hidrogen peroksid, perok Peroksidlərdə oksigen -1 oksidləşmə dərəcəsi göstərir. Deməklər yanlışı budur. Nə digərlərinə istəyisiz, məsələn B bəndinə baxaq. H2SeO olur, düzdür? H2SeO olur. Oksigen necədir? -2, hidrogen necədir? +1, selendə bilmirəm 1x. Bizdən selenə verib də. Gəlin yazaq. Bir əhəng maddədə oksidləşmə dərəcələrinin cəmi 0-a bərabərdir. Bərabər eldim 0-a. İndi gəlin bərabər eləyək 0-a, tapa kessin. Deməli, ə, hidrogen 2-dir. İndeks vurulur oksitmə dərəcəsinə. 2 vuruldu +1-ə 2 oldu. + selen bilmirəm x + 4 vuruldu -2-yə -8 elədi. Bərabər elədim 0-a. Burdan da x-u yəqin ki tapa bilirsiz artıq. 6-ya bərabərdir, +6. Bəli, gördünüz, +6-dır. Sonra S xlor 2-də indi kükürt xloriddə deməli bax yazıram S xlor 2 xlor -1 kükürt müsbət 2 indi yəni ki uşağa çəkib bunu bura qoymalı dəsod ki müsbət 2dir. Sonra H2SeO4 də yenə baxın fikirlərin bayaq tapdığımız kimi eyni bir şeydir. Burada müsbət aldısa da çaşıb Bu yəni, gankin dokyema dərəcəyə yəni, yerin düz qoymayıb. Yəni Taylorda mən fikirdir, bizdə hidrogen müsbət 1-dir. Hidrogen qeymetanla birləşəndə müsbət oksygen öskəmdə əmsəli göstərir. Burada avtomatik müsbət gəlir. Sadəcə endim deyə bilm, ola bilər, amma H2O2 ən əsası görürsüz, H2O2 peroksid toksigen orda mənfi 1 oksygen öskəmdə əmsəli göstərir. İndi burada selenin qabağına qoyub, burada oksigeni üstünə qoyub. Ona görə çaxdım mən amma yankı yəni sileni üstünə qoymaq lazım. Yoxsa belə çıxanda burada da səhv qoyub görürsüz. Burada xlor ona bu da səhvdir. Çünki xlorun üstə müsbət 2 qoyub. Əslində kükür müsbət 2dir. Onda belə çıxır ki, bu da səhvdir. C də səhvdir, D də səhvdir. A da səhvdir. Amma deyir, oksidləşmə dərəcəsini birindən söhbət gedir. Hansı maddədə H2O-nun oksidləşmə dərəcəsi səhv göstərilir? Burada yenə yəni ki çapda gedir. Amma H2O2-də yətdən çıxarmırıq. Oksigen -1dir, çünki peroksiddir. X halogenin birləşmələri və baş oksidinin formulunu müəyyənləyədim. Deməli, x halogen 6-cı yarım qrupdur. 6-cı yarım qrupdursa, deməli, e, bilirik ki, onlar 6 oksimetə dairsizi göstərə bilərlər. Ona görə XO yazıram. Oksigen 2, e, deməli, X-in də neçənci valent qrup oldu? 6 x halogen. Yəni, düzdürmü? Baş oksidid isə çarpaq getdi qaldı XO3. Niyə? Bu getdi buna. 1 3. Həmin dəqiqə çarpaq gedir. 3 bura, 1 bura oldu X o 3. Eee, bəs hidrogenli birləşmələrinə baxaq. Hidrogenli birləşmələr uşaqlar 6-cı yarımqrup. Ümumiyyətdən çıxarmayın ki, siz eee, deməli, uçucu olan birləşmələr də 6-cı yarımqrup. Niyə uçucudur? Çünki qeyri-metallardır. Metallar uçucu olmayan, qeyri-metallar uçucu birləşmələrdir. İndi qeyri-metal uçucu olandsa, onda nəyidir? Uçucularda ümumi nə isə qrupun var? 8. 8-dən çıxırdım qrupun nömrəsini. Nəçinci qrupdu? Xalq qayın 6-cı qrup. Deməli qaldı 2. Deməli hidrogenli birləşməm oldu RH2. Er Oksidli oksigenli birləşməm oldu XO3. Oksigenli rahatdır da, yəni 6-cı yarım qrupdur. Bu da 2-ci yarım qrupdur. Getdi avtomatik qaldı 3. Amma hidrogenli birləşmədə ə, siz bilirsiniz ki RH2 er olmalıdı. Niyə? Çünki ümumi qrupum 8 qrup var. Mendeleyevin dövrə sistemində 7 dövür, 8 qrup var. Bunu bilirik hər kəs. Yəni 8 qrupdursa, uçucularda qrupun nömrəsini çıxıram, alıram hidrogenini. 8-dən çıxıram e, neçəncə qrupda xalqı gün? 6-ncə. Qaldı ki. Məsələn, desək də hallogeni çıxın. Həmin dəqiqə 8-dən çıxacaqdınız 7-ni, çünki hallogen 7-ci qrupdur. Qaldı 1. Deməli hidrogen əlaşması RH olacaqdır. Bax hmm. belə yəqin ki hər kəsə. Ayında ə hansı hər hansı bir sıra da güvətli torşları məhər bir sıradan. Deməli bilirsiniz ki H2S, H2Cən H2, və H2T istiqamətində bax burda deyir ki, artır onunla istiqaməti ə, burada yəni götürürsüzsüz deməli H2T-ru. Burda isə ə, deməli oksigenlidə isə əksi nədir? Elə bilin oksigensizdə ən yüksək hansıdır? qrup nömrəsi H2S, H2S-in H2Telur, düzdür? Amma oksigensizdə, oksigenlidə üzr istəyirəm. Ən birinci H2S deyil, ən birinci onun oksigenlisi H2SO2. Yəni belə sülfat turşusudur, H2SO2. Deməli ən güclü sul olacaq sülfat turşusundan güclü turşu. <coughs> Bu nümunəsində yoxdur da. Belə Qramatoriya dərsimiz olacaqdı, deməli bizim kükürt. Deməli, şuna qədər kükürt e, təbiətlilik həm sərbəstan birləşmələrin şəkliniə təqlirib. Şuna qədər kükürdün iki allotropik şəklənməsi var: kristalli kükürt, plastik kükürt. Biz deyirik ki, kristalli kükürdün formululu S 8-dir. Ona görə kristalik kükür e, S8 olduğuna görə, baxın bu formada gəlir. Əslində e, biz testlədə görəcəyik, bax bu formada gəlir. Plastik kükür kimi gəlir. Sadəcə kristalik kükürdə 8 dənədir. 1 2 3 4 5 6 7 bir də beləcə 8. Amma plastiktə davam eləyir. Yəni buralıq nöqtələr qoyub, buralıq nöqtələr qoyub. Səbəb odur ki, plastiktə biz bilmirik nə qədərdir. Yəni SN kimi yazırıq. Tam bilmirik nə qədərdir. Amma kristalikdə avtomatik beləki 8-dir. Sonra uşaqlar, çükürdün birləşmələrindən, çükürdün birləşmələrinə gəldikdə uşaqlıq çükürdün bax, ə, ə, əsas bunlar birləşmələrdir. Yəni dəmir kalsedanı prit, əsas prit adlanmayılıbmuş ferum s2. Sonra safalerit, singesmis kalsedanıdır. Kuprum ferescididir. Qurğuşun parltzı plumium s, kino var. H₂S-dir, e, mis parıltısı. Həmişə elə, yəni qurğuşun parıltısı, PbS, e, civə parıltısı da deyirlər, e, HgS, də yaxud da kinovar deyirlər də, yəni ona əsas civə S və 2 sulfid bu formada. Sonra kağış misodat vurulsun, kim olsu, gips. Sonra mirablit, qlaverduzu adından ən çox yayılmış natium kesodat vurulsun, 10 molsu və hidrogen sulfiddiki H₂ S Təbiiyyətdə kükürdün hansı ə, demək şəkildə rast gələndə kükürd? Xəqiqətən təbiiyyətdə kükürd deməli HS sulfid şəklində rast gələndə, sərbəst şəklində rast gələndə, qurğuşun parası ilə rast gələndə, deməli biri götürərəm. ZnS, deməli